Turqut hər ay maaşından 200 manat kimsəsiz, xəstə və ehtiyacı olan şəxslər üçün ayırırdı. Biz bunu o şəhid olandan sonra bilmişik. Bunu trendi açıqlamasında vətən müharibəsində canından keçmiş şəhid Turqut Xəlilbəylinin atası Nadir Xəlilbəyli deyib. Onun sözlərinə görə oğlu hər zaman torpaqlarımızın işğaldan azad olunacağına inanırdı. Turqut çox qeyri-adi övlad olub. Uşaq vaxtından hər kəslə dil tapardı. Böyükdən kişiyə kimi hamı onun dostu idi. Mehriban, güləriz bir uşaq idi. Hər kəsə özünü sevdirmişdi. Məktəb illərindən istedadlı uşaq olub 6-cı sinifdən Türkiyə liseyinə gedib oranı bitirdikdən sonra isə tibb universitetinə hərbi həkimliyə daxil olub. Təhsil aldığı dövrdə yalnız həftə sonları evə gələrdi. Orada da yüksək nəticələri var idi. Universiteti bitirdikdən sonra isə Beyləqana təyinat verdilər. Elə orada da hərbiçi kimi fəaliyyətə başladı və 3 il işlədi. Nadir Xəlilbəylinin sözlərinə görə Turqut arxa cəbhədə hospitalda işləməli idi, ancaq öz istəyi və xahişi ilə yoldaşları ilə ön cəbhədə olmaq istədi. Daha ətraflı oxu azın təqdim etdiyi növbəti materialda.